Əziz tamaşaçılar, biraz əvvəl sizə məlumat vermişdik. Türkiyə ilə Azərbaycan arasında swap müqavilələrinin imzalanması məsələsini əhatə edən müqavilənin deməli, müqavilə məsələsi var ortada və bu müqavilə qarşılıq olaraq hansı dividendlər gətirəcək həm Azərbaycana, həm qardaş Türkiyəyə. Bunun perspektivi nədən ibarətdir və ümumiyyətlə swap müqavilələrinin nə olduğunu bilmək istəyirsə, təbii ki, indi Elman müəllimlə, iqtisadçı ekspert Elman Sadıqovla bir bağlantı yaradacaq. O bizə, əminəm ki, ətraflı şəkildə bu barədə məlumat verəcək. Elman müəllim, axşamınız xeyirli olsun, xoş gördük sizi. Axşamınız xeyirli olsun, Rüfət müəllim. Elman müəllim, salamlayıram sizləri. Təşəkkür edirik, biz də sizi salamlayırıq. Ölkəarası swap müqavilələri, ümumiyyətlə swap müqavilələri barədə qısa olaraq sizdən xahiş edəcək məlumat verəsiniz, çünki məlum məsələ tamaşaçılar arasında ola bilsin ki, bunun mənasını bilməyən var. Bu müqavilələrin aparılmasının əhəmiyyəti nədən ibarətdir və sırf qardaş ölkə ilə bu məsələdə müqavilənin imzalanması hansı anlama gəlir? Əvvəla swap nə deməkdir? Swap dəyişmək deməkdir. Swap əməliyyatları maliyyə əməliyyatlarında bir törəmə alətlərdir. Necə ki futureslər var, necə ki forward əməliyyatları var, opsionlar var, options, put options, call options, həmçinin də swap əməliyyatları var. Swap əməliyyatları bir neçə deməli məqsəd güdür. Bunlardan birisi digər derivativlər kimi müəyyən əməliyyatların heç olunması. Hedging nədir? Yəni sığortalanması deməkdir müəyyən risklərin. İkinci əsas məsələlərdən biri budur ki, swap əməliyyatları ümumiyyətlə daha çox ticarət əlaqələri olan və aralarında yaxşı münasibətlər olan ölkələr arasında bağlanır. Məsələn, Türkiyə ilə Çin arasında hazırda 2,4 milyard dollarlıq bir swap müqaviləsi var və həmin müqaviləni 6 milyard dollara çatdırmaq istəyirlər. Məsələn, Yaponiya ilə Hindistan arasında 95 milyard dollarlıq bir müqavilə var və yaxud da Hindistanla Şri Lanka arasında belə bir müqavilənin yenidən bir bağlanması hazırda müzakirə olunur. Yəni, bu swap müqaviləsi, konkret swap ümumiyyətlə əməliyyatları müxtəlifdir. Çox, belə deyək, mürəkkəb bir alətdir. Swap həm xarici valyutaların swapı ola bilər, faiz dərəcələrinin swapı ola bilər, commodities swap deyilən əmtələrin swapı ola bilər və s. İndi biraz daha təfsilatlı və sadə dilindən swapın nə olduğuna keçək. Məsələn, Azərbaycanda bir şirkətə Türkiyədən məhsullar idxal etmək üçün 100 milyon TL pul lazımdır. Faktiki hal-hazırda həmin şirkət Azərbaycanda dollar alır, çıxır bazara və bazardan həmin dollar qarşılığında 100 milyon TL alır, həmin TL-in və yaxud da dolları göndərir, köçürür Türkiyəyə və həmin malı idxal edir. Türkiyədə isə həmin deməli, dolları çevirirlər TL-yə və öz ehtiyaclarını ödəyirlər. Yəni, Türkiyədə də həmin dollar TL-yə çevrilə bilər və yaxud da Azərbaycanlı şirkət burada da TL-yə alıb həmin malı ala bilər mövcud qaydalar çərçivəsində. Amma swap əməliyyatları əsas mahiyyət bundan ibarətdir ki, üçüncü ölkənin valyutası iştirak etməsin. Yəni, swap müqaviləsinə əsasən, Azərbaycan və Türkiyə konkret olaraq anlaşacaqlar ki, müəyyən bir müddət ərzində müəyyən bir məbləğli əməliyyatların biz birbaşa swap vasitəsilə həyata keçirəcəyik. Mən burada bir haşiyə çıxım. Həmin müqavilə hələlik imzalanmadığı və ictimaiyyətə açıqlanmadığı üçün mən həmin müqavilədəki məbləği, müddəti və şərtləri bilmirəm. Heç birimiz bilmirik və ona görə də mən həmin müqaviləni bilmədiyimiz, görmədiyimiz müqaviləni analiz etməyəcəyik təbii ki. Bu imzalanandan sonra açıqlanarsa bunu analiz edə bilərik. Amma bunun əvəzinə biz swap əməliyyatları ilə bağlı danışırıq. Bunun mahiyyəti haqqında. Və konkret olaraq burada ümumiyyətlə bir nüansı qeyd edim ki, swap əməliyyatları texnik olaraq o qədər həyata keçirilməsi çətin deyil. Bunu birjada işləyənlər bilir, traderlər bilir. Məsələn, mən 2001-2002-ci illərdə İstanbul birjasında təcrübə keçərkən orada bir trader kimi, orada swap əməliyyatları var idi, amma swap əməliyyatları indiki qədər geniş deyildi. Aha. Ən geniş swap əməliyyatları mən gördüm London və Kuala Lumpur
deməli birjalarında çox geniş və hər tərəflidir. Burada bir önəmli nüans nədən ibarətdir? Birincisi, hər bir törəmə alətlərlə bağlı ümumiyyətlə maliyyə əməliyyatlarında iki tərəf var. Bu iki tərəfdən biri adətən ya udur, ya uduzur. Swap əməliyyatlarında da mütləq və mütləq ciddi bir şəkildə bütün risklər dəyərləndirilməlidir. Müqavilənin şərtləri analiz olunmalıdır. Çünki burada, belə deyək, yəni müqavilə bir daha qeyd edirəm ki, açıqlanmayıb, amma mən o müqavilənin təxminən nədən ibarət olduğunu Türkiyənin Çinlə bağladığı müqavilə çərçivəsində və digər təcrübələr çərçivəsində qeyd edeyim. Yəni, çox xərcləyəcəyim, amma mənim qısa olaraq reqlamentiyə uyğun. Bəli, yəni qısaca olaraq, Türkiyə ilə Azərbaycan anlaşacaqlar ki, bir il ərzində 100 milyon manat qarşılığında əməliyyatları maliyyələşdirəcəklər swap müqaviləsi çərçivəsində və 100 milyon manat qarşılığında Türk lirəsini Türkiyə, deməli Azərbaycana verəcək, Azərbaycan isə 100 milyon manatı Türkiyə verəcək. Burada çox önəmli olan hesablanmalı məsələ Türk lirəsinin və Azərbaycan manatının faiz dərəcələridir. Bir də ödənilən vaxtda pulun dəyəridir. Bir də geri qaytarılacaq vaxtda pulun gələcək dəyəridir. Yəni, bunların hamısı hesablandıqdan sonra dolların kursu daxil olmadan, məsələn, bir manat 19 qəpiklə bir il müddətinə 100 milyon manatlıq əməliyyatlar bu kurs üzərindən maliyyələşdiriləcək. Yəni, əsas mahiyyət üçüncü valyuta olmadan iki qardaş ölkə arasında iki valyutanın əvvəldən nəzərdə tutulmuş faiz, üzr istəyirəm, exchange və valyuta mübadiləsi çərçivəsində, amma burada faiz məsələləri isə müqavilədə yəqin ki, ayrıca olaraq qeyd olunacaq. Yəni, swap konkret olaraq gələcəkdə geri qaytarılmaq şərti ilə bugün dəyiş-düyüş məsələsi. Bəli, bəli, İmam Əlim, ətraflı şəkildə bu swap müqavilələrin nələrdən ibarət olduğunu qeyd etdiniz və biraz əvvəl də dediyiniz kimi bu müqavilələrin şərtləri hələ ki ortada deyil, ona görə də danışmaq çətindir və inanırıq ki, müqavilənin bağlanacaq, ümid edirik ki, daha tez bir zamanda bağlanacaq və biz mütləq və mütləq sizinlə bu bir daha bir bağlantı yaradaraq bu məsələnin artıq müqavilənin şərtləri ilə bağlı bir sıra məsələlərdə sizin köməyinizlə tamaşaçıları məlumatlandıracaq. İmam Əlim, biz səminnətdarıq bu məlumatlarınıza görə.